Deyək ki, biz Ermənistan hakimiyyəti, Ermənistan hakimiyyətinin başında olanlar və siyasi liderlərin sizin dediyiniz kimi psixoloji, psixiatrik problemləri var və 44 günlük müharibədən sonra daha çox travma alıblar. Amma çox maraqlıdır ki, dünya ictimaiyyəti onlara əsasən yan çıxır. Deyək, Niderland parlamentinin sədri yenə də ötən gün Azərbaycan, Ermənistan torpaqlarının çıxsın deyə belə bir bəyanat verdi. Hökumətdən tələb irəli sürdü və dünya ictimaiyyəti müraciət elədi. Bəs onlarda problem nədir? Problem çox asandır. Hollandiya və yaxud da Niderland krallığı Avropada vaxtilə çox ciddi iqtisadi siyasi gücə malik olmuş Oranj Birliyinin varisidir. Ost-India, West-India şirkətləri ki, dünyanın üçdə birini idarə edirdi, indi onlar yoxdur. Amma ambisiya qalıb. Hollandiya bu bəyanatları xaricə ünvanlanmış bəyanat. Daxildə isə Hollandiyada hal-hazırda 20 min erməni yaşayır. Əsasən Amelo, Amsterdam, Rotterdam, Denhen və Maastricht şəhərlərində yaşayırlar. Almelo şəhərində Avropanın ən böyük qondarma erməni soyqırımı abidəsi var. Və onların kilsələri də var. Və Avropanın ən böyük dəri şirkətlərindən biri olan Arma şirkəti ermənilərin də Hollandiyada. Və Hollandiyada isə diaspor kiçik olsa da çox ciddi təzyiq və təsir imkanları var Hollandiya parlamentinə. Lakin Hollandiyanın bunu etməsinin səbəbi nədir? Hollandiya geosiyasi, iqtisadi, hərbi baxımdan heç bir əhəmiyyət, ciddi əhəmiyyət kəsb etməyən bir ölkədir. Lakin əvvəlcə Hollandiyanın Xarici İşlər Nazirliyi, sonra parlamenti, sonra Hollandiyanın, Niderlandın belə deyək ki, Ermənistandakı səfiri bəyanat verirlər və bildirirlər ki, Azərbaycan güya hərbi əsərlər açıqlamalıdır. Məsələnin kökü illər əvvəldədir. Biz onun üçün biraz geriyə qayıtmalıyıq. Türkiyədə konstitusiya düzəlişlərlə bağlı referendum keçiriləndə, o vaxt Türkiyənin Xarici İşlər Naziri Cənab Mevlüt Çavuşoğlu Hollandiyaya gedəndə ona icazə verməmişdilər. Sonra Ailə və Sosial Təminat Naziri Kaya'ya icazə verdilər, sonra deportasiya etdilər Hollandiyada. Böyük qalmaqal qopmuşdu onunla bağlı. Hollandiyanın bizə qarşı agresiv mövqe tutmasının səbəbi bizim Türkiyə ilə dost və qardaş münasibətlərimizdir. Onlar Türkiyəyə qarşı bunları, bu demarşları etməklə, Azərbaycana qarşı agresiv bəyanatlar verməklə sadəcə bir məqsəd güdürlər. Bunu da mənimlə söhbətdə həmin ölkənin nümayəndələrindən biri off the record, yəni kuluar olaraq, qeyri-rəsmi olaraq bildirmişdi ki, onlar Avropa Birliyi, Avropa İttifaqı və NATO vasitəsilə Azərbaycana və Türkiyəyə təzyiq etməyə çalışırlar. Məqsəd sadəcə budur. Hollandiya parlamenti və yaxud da onların rəsmiləri istədikləri qədər bəyanatdır. Qəbul edə bilərlər. Biz öz işimizdə olmalıyıq. Biz belə sözün əsl mənasında xırda işlərə fikir verməməliyik.